Sabunçu rayon polis idarəsinin və 12-ci polis şöbəsinin əməkdaşlarının daxil olmuş məlumatlar əsasında ötən gün Ramana qəsəbəsində həyata keçirdikləri əməliyyatlar zamanı narkotik maddələrin qanunsuz dövriyyəsi ilə məşğul olan 9 nəfər saxlanılıb. Araşdırma zamanı müəyyən edilib ki, saxlanılanların bir neçəsi əvvəllər məhkum olunmuş şəxslərdir. Həmin şəxslərin üzərindən yaşadıqları evlərdən küllü miqdarda müxtəlif 4 narkotik maddə aşkar edilib. Onlar əldə etdikləri narkotiklərin Ramana qəsəbəsində satışını təşkil ediblər. Sabunçu rayon polis idarəsinin narkotiklərlə mübarizə bölməsinin əməkdaşlarının ötən gün Maştağı qəsəbəsində həyata keçirdikləri əməliyyat zamanı isə narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olan əvvəllər məhkum edilmiş Rasim Əliyev də tutulub. Onun həyatına baxış zamanı agrotexniki qaydada qulluq edərək satmaq məqsədi ilə yetişdirdiyi 16 ədəd çəkisi 3 kg olan çətənək yolu və 311 qram qurudulmuş marihuana aşkar edilib. Sabunçu rayon polis idarəsi, eləcə də ərazi polis şöbə və bölmələrinin əməkdaşları tərəfindən avqust ayı ərzində rayonun digər ərazilərində keçirilən silsilə əməliyyatlar zamanı isə narkotiklərin qanunsuz dövriyyəsi və kultivasiyası ilə məşğul olan ümumilikdə 33 nəfər saxlanılıb. Narkotiklərin qanunsuz dövriyyəsi ilə bağlı saxlanılan şəxslərdən ümumilikdə 2 kg heroin, marihuana, tiryək və psixotrop maddə olan metamfetamin, eləcə də 142 ədəd çəkisi 15 kg olan çətənək yolları aşkar oldu. Aşkar edilən faktlarla bağlı idarənin istintaq şöbəsində cinayət işləri başlanılıb, saxlanılan şəxslərdən 10-u barəsində məhkəmə tərəfindən həbs, 23 haqqında isə polisin nəzarət altına vermə qəti imkan tədbiri seçilib. Saxlanılanların cinayət əlaqələrinin müəyyən edilməsi, həmçinin Sabunçu rayonu ərazisində narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan digər şəxslərin tutulması istiqamətində polis əməkdaşları tərəfindən mübarizə tədbirləri davam etdirilir.